Tərkibində onlarla vitamin var. Ürək və damarları qoruyur. Yüksək təzyiqi salır. Beyin və sinirlər üçün əvəz olunmazdır. Görməni yaxşılaşdırır. Böyrək və ağciyərləri təmizləyir. Qəbizlik üçün mükəmməl seçimdir. Mədaltı və qalxanbarı vəzin dərmanı da dərini gözəlləşdirir. Qocalmanı ləngidir. Bütün bunlar əriyin faydalarından bir neçəsidir. Ərik digər meyvələrin tərkibində daha çox vitamin və mineral olması ilə seçilir. Söhbət təbii ki, təbii yetişdirilmiş, öz ağacda yetişən, yerli sort və dərmansız meyvədən gedir. Ərikdə A-dan tutmuş C, Y, PP vitaminləri, beta-karotin, yod, maqni, dəmir, fosfor, pektinlər, turşular və natrium boldur. Əriyin orqanizmə və müxtəlif xəstəliklərə faydaları ilə 10 başlıq altında sizləri yaxından tanış edəcəm. Həmçinin kimlərə ərik olmaz? Sualına cavab tapacaqsınız. 1. Sümük və oynaqlar. Duzları çıxarır, iltihabı azaldır, artrit, artroz, revmatizm, sümük yeyilməsi. Xəstəliklərində təzə şirəsi faydalıdır. Sümükləri bərkidir. 2. Ürək və damarlar. Ərikdə olan kalium damarların tonusunu yaxşılaşdırır. Yüksək təzyiqi salır. Dəmir isə hemoqlobini artırır. Beləliklə, ürəyin işi yaxşılaşır. 3. Beyin və sinirlər. Ərikdəki fosfor beyni aktivləşdirir. Yaddaşı yaxşılaşdırır. Sinir uclarının degenerasiyasını zəiflədir. 4. Gözlərə faydalıdır. Ərik və qurusu görməni artırır. Göz sinir və damarlarını qidalandırır. 5. Ağciyərləri təmizləyir. İltihab əleyhinə, bronx genişləndirici xassəsilə, bronxitin və asmanın müalicəsində istifadə olunur. 6. Bağırsaqları işlədir. Xroniki qəbizlikdə ərik və qurusu çox lazımlıdır. Ərik bağırsağın sağlam mikroflorasını tənzimləyir, onu yaxşılaşdırır. 7. Mədaltı və qalxanbarı vəzi. Bu meyvədə olan fruktoza qanda şəkəri normallaşdırır. Yod isə qalxanbarı vəzin işi üçün vacibdir. 8. Böyrəkləri təmizləyir. Ərik sidik qovucu, infeksiya təmizləyici təsirə malikdir. Antibakterial təsir göstərdiyinə görə böyrək və sidik yollarını təmizləyir. 9. İmpotensiyaya qarşı. Ərik prostat vəzin qan damarlarını möhkəmləndirir. Qan dövranını yaxşılaşdırır. Ona görə kişilərdə potensiyanı artırır. 10. Dərini gözəlləşdirir. Ərik tumu və yağı dərini A, Y vitamini ilə təmin edir. Qırışları azaldır, cavanlaşdırır. Ona görə ərikdən üzə maska, peeling etmək, bol yemək qadınlar üçün vacibdir. Ərik hamilələrdə yeyə bilər, çünki qan azlığına qarşıdır. Bəs kimlərə ərik olmaz? Mədə şirəsi, turşuluğu, yanması və qastrit olanlara, insulindən asılı, diabetlərə az miqdarda olar. Hamiləlikdə, əgər dölün ürəyi normal deyilsə, ishalı olanlara, immuniteti gücləndirir, yorğunluğu aradan qaldırır, boğaz infeksiyasına qarşı effektlidir, diş əti problemləri üçün faydalıdır, iştahını açır, həzmi tənzimləyir, qan azlığına, yuxusuzluğa qarşıdır, bəlğəmi təmizləyir, saçları möhkəmləndirir, çox şirin olmadığı üçün şəkər xəstələrdə yeyə bilər. Söhbət bu videonun mövzusu olan qara tutdan gedir. Qara tutun tərkibi A, B1, B2, B6, Y, C, K vitaminləri, dəmir, sink, selen mikroelementləri, kalsium, natrium, maqniyum, fosfor makroelementləri ilə zəngindir. Hipokalemiya zamanı qara tut yeməyin faydası çoxdur. Buna görə də həkimlər orqanizmdə kalium mübadiləsinin pozulmaları zamanı xəstələrə qara tutdan hazırlanmış ekstrakt təyin edirlər. Qara tutdan ürək xəstəlikləri və böyrək xəstəlikləri səbəbindən əmələ gəlmiş xroniki şişkinliklər zamanı istifadə edilir. Qara tutun tərkibində olan kalium bu xəstəliklərin əmələ gətirdiyi əlamətlərin aradan qalxmasına səbəb olur. Davamlı olaraq qara tut yemək, təng nəfəsliyin aradan qalxmasına səbəb olur, ürəkdə baş verən ağrıların azalmasına və ürək ritimlərinin normallaşmasına səbəb olur. Maddələr mübadiləsi pozğunluqları və qan azlığı zamanı da qara tut yemək faydalıdır. Faydasını görmək üçün ən azı 2 həftə müəyyən miqdarda tut yemək lazımdır. Qara tut, mədə-bağırsaq sisteminin işinə də təsir edir. Qara tutu kal halda yedikdə ishalın kəsilməsinə səbəb olur. Tam yetişmiş tut isə bağırsaqları yumşaldır. Qəbizlik zamanı dəymiş tut, ishal zamanı isə kal tut yemək əlamətlərin aradan qalxmasına səbəb olur. Prostatit əlamətlərini aradan qaldırmaq və kişi gücünü bərpa eləmək üçün qara tut yemək lazımdır. Bunun üçün 1 kg qara tutun üzərinə 200 qram bal əlavə edilib, bir neçə gün soyuducuda saxlamaq və yatmazdan əvvəl bir xörək qaşığı yemək lazımdır. Qara tutun bakteriyasid və antiseptik xüsusiyyəti var.
onun şirəsi ilə ağız boşluğu və boğazı qarqar eləmək iltihabın və ağrıların azalmasına səbəb olur. 2 xörək qaşığı qara tutun üzərinə 200 ml su töküb 4 saat saxladıqdan sonra içmək və ya onunla ağız boşluğunu yaxalamaq boğaz ağrılarının azalmasına səbəb olur. Əsəb gərginliyi, yorğunluq, yuxusuzluq zamanı qara tut dəmləməsinin faydası çox böyükdür. Bunun üçün 1 kg qara tutu 500 ml suda zəif odun üzərində 30 dəqiqə qaynatmaq kifayətdir. Bu zaman rəngli maddə alınır. Soyduqdan sonra bu maddənin üzərinə 300 qram bal əlavə edilib, yenidən 80 dərəcə Selsiyə qədər qızdırmaq və qarşından gündə 1 çay qaşığı olmaqla 3 dəfə içmək lazımdır. Həddindən artıq çox qara tut yemək ishala səbəb ola bilir. Yüksək təzyiqli xəstələrə, şəkərli diabet xəstələrinə çoxlu miqdarda qara tut yemək olmaz. Minerallar, bioloji aktiv maddələr, pektinlər, təbii şəkərlərlə zəngin olan ağ tut bir çox xəstəliklər zamanı olduqca faydalıdır. Ağ tut faydalı dietik məhsuldur. 1. Ürək damar sistemi xəstəlikləri zamanı və bu xəstəliklərin profilaktikası üçün ağ tut yeyin. Ağ tut ürək əzələsinə və damarları möhkəmləndirir. Aterosklerozun inkişafının riskini azaldır. 2. Ağ tut nəfəs alma sistemində irtabları azaldır. Bəlğəm gətirici təsirə malikdir. 3. Sidik qovucu təsirə malik olan ağ tut təzyiqi tənzimləməyə, ödəmləri azaltmağa kömək edir. 4. Əqli fəaliyyəti ilə məşğul olan insanlar mütləq ağ tut yeməlidir. Fosfor və qlukoz ilə zəngin olan bu yenə meyvə beynin fəaliyyətini yaxşılaşdırır. 5. Ağ tut sinir sisteminə müsbət təsir edir. Stres azaldır, əhvalı yaxşılaşdırır. 6. Kalsium və fosforla zəngin olan ağ tut sümüklərin sağlamlığı üçün faydalı sayılır. 7. Ağ tut qaraciyər üçün çox faydalıdır. Həzm sistemini sürətləndirir, bağırsaqların fəaliyyətini yaxşılaşdırır. Sidik yollarının infeksiya xəstəliyi zamanı çox faydalıdır. Böyrəklərdəki xırda daş və qumları tökmək qabiliyyətinə malikdir. Tərkibində olan K vitamini sayəsində ürək xəstəliklərinə yaxşı təsir göstərir. Tərkibində olan liflər qanda xolesterolun səviyyəsini aşağı salır. Ağız boşluğunda yaraların əmələ gəlməsinin qarşısını alır. Bütün bunlar şaftalının faydalarının bir qismidir. Şaftalı antioksidant təsirə malikdir. Şaftalının tərkibində olan sərbəst radikallar günəş işığından orqanizmə dəyən zərərləri aradan qaldırır. Orqanizmdə baş verən fərqli xəstəliklərə qarşı qoruyur. Şaftalı tərkibində olan C vitamini sayəsində insan həyatı üçün vacib meyvələrdən sayılır. O, travma sayəsində toxumalarda meydana çıxan zədələrin sürətlə sağalmasına yardım edir. Şaftalının tərkibindəki turşular onun infeksiyalara qarşı olan təsirini və sümüklərə qarşı faydasını artırır. Şaftalı arıqlamaq istəyənlər üçün mükəmməl bir qida maddəsidir. Çünki onun kalori dəyəri aşağı olmaqla yanaşı, insanda toxluq hissi yaradan bir meyvədir. Şaftalı tərkibində olan A vitamini sayəsində sümüklərin möhkəmlənməsinə yardım edir və sümük xəstəliklərinin artması riskini azaldır. Çoxlu şaftalı yemək yaşlanmanın qarşısını alır. Bir şaftalının tərkibində təxminən 285 qram kalium var. Şaftalı şirəsinin tərkibində A, C, B5 vitaminləri, beta-karotin, fol turşusu var. Şaftalı suyu qanı təmizləmək qabiliyyətinə malikdir. Damarlarda spazmaların baş verməsinin qarşısını alır. Qanın yaxşı dövr etməsinə yardım edir. Şaftalı suyu qızdırma salıcı təsirə malikdir. Həzm sistemini yaxşılaşdırır, qəbizliyi aradan qaldırır. Yatmazdan əvvəl içmək yuxu gətirir. Ağız boşluğu infeksiyalarına qarşı təsir göstərir. Ağız qoxusunu aradan qaldırır. Əzəllərin tonusunu azaldır. Böyrək və sidik yollarının xəstəliklər zamanı faydası var.